Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün mən sizinlə əlimdən gələn bir ekler pirojnası hazır edəcəm. Düzdür, mağazindəki kimi şişmiş, belə bir cür alınmadı. Ev üsulu kimi alındı və mən sizə onu təqdim edirəm. Demək, yağı 100 qram yağ. Mən biraz yağı çox attım. Parasın yağı əridəndə. Parasını götürdüm. Deməli, bir stəkan su və 100 qram yağı suyun içində əridirik. Bir çimçikdə duz əlavə edirik və yağı əridirik. Nəzərinizə çatdırım ki, mən yenə də deyirəm, yağın yarısını götürdüm. Çünki yağ çox oldu. Və beləliklə yağı qəşəng əridirik. Qəşəng qarışdırırıq ki, yağ ərisin. İnanın ki, bu şirniyyatı bizim evdə çox xoş duyurlar və mağazindən almaq hər dəfə sərf eləmir. Çox asan və çox rahat bir pirojnadır, ekler pirojnası. Deməli, belə qoyduq qəşəncə qazın üstünə. Gördüyünüz kimi yağ qaynara düşdü, suyuna yağ və dərhal bir stəkan unu, dərhal həmin bu, yağla suyun içinə əlavə edirik. Əlavə edən kimi dərhal qarışdırırıq. Dayanmadan qarışdırırıq ki, un canına çəksin. Gördüyünüz kimi tez-tez qarışdırırıq. Orada diri-diri un qalmasın. Çalışın ki, diri-diri un qalmasın. Gördüyünüz kimi qarışdırırıq. Bunun necə hazır olduğunu görürsünüz ki, tavançı qupqurudur və birazdan suyun yox olacaq, parlanacaq suyu və suyu parlanandan sonra xəmir deməyə hazırdır. Mən o əl mikseri ilə qarışdırdım, sonra çətinləşdi və mən qaşıqla qarışdırmağa başladım. Gördüyünüz kimi çalışın ki, biraz bu istidə bu xəmiri belə tez-tez qarışdırasınız ki, suyu su xəmri unu daha doğrusu cana çəksin. Gördüyünüz kimi xəmir çox gözəl alınır və diri-diri un qalmayıb. Çox ləzzətlidir. Mənim uşaqlarım deyir ki, mama bu əziyyəti çəkməkdənsə mağazindan almaq. Amma mən yenə də deyirəm ki, evdə pişirilən şirniyyatın yerin heç bir şey vermir. Gördüyünüz kimi qarışdırdıq. Və görürsünüz, qaşığı batıranda su çıxmır. Gördünüz, demək, hamısı parın çəkib. Mən bunu izahına çəkirəm ki, sizə aydın olsun ki, qazın üstünə nə vaxt götürmək lazım. Gördüyünüz kimi, çıxardandan sonra, daha doğrusu, qazın üstündən götürəndən sonra, qəşəng onu qarışdıra-qarışdıra soyduruq. Nə badə siz İstihalda ona yumurta əlavə edəsiz. Çünki yumurta bişəcək. Qazın üstündən götürdükdən sonra vanili əlavə edirik və qarışdırırıq. Qarışdırırıq ki, vanil hər tərəfə həm xəmir özü soyusun, həm də ki, vanil qarışsın. İlıq fason olsa, əlinizlə batırın, baxın. İlıq fason olandan sonra yumurtanı əlavə edirik. Düzdür, mən bu xəmirə 3 dənə yumurta götürmüşdüm, amma bir dənəsində əlavə etməli oldum. Gördüyünüz kimi qarışdırdıq, soyutduq. Çox zərif bir xəmirdir, həddindən artıq çox zərif, çox incə bir xəmirdir. Və əminəm ki, çox dadlı bir şirniyyat olacaq. Gördüyünüz kimi baxıram, görürəm ki, soyumayıb. Və yenə soyutmağa davam edirəm. Gördüyünüz kimi soyutduğum, qarışdırıram. Yumurtanı vuranda xəmir parça olur. O qorxulu bir şey deyil. Çünki sonra yumurtanı qarışdırdıqca xəmir canına çəkəcək və xəmir bütövləşəcək. Biraz qaşıqla mənə bu əl mikseri ilə fikir verdinizsə narahat oldu mənə. Və mən yenə də qaşığı götürdüm, rahat-rahat işimi gördüm. Özünüz də bilirsiniz ki, narahat olanda iş çətin gedir
Gördüyünüz kimi qarışdırdıq. Bir-bir yumurtanı əlavə etdik. Bu yumurta məni biraz biraz bir balaca yordu. Düzgün onu sındırmadım və yenə də qarışdırıram. Xəmir parçalanır və parçalandıqca yumurta canına keçdikcə xəmir öz formasını alır. Qarışdırırıq, qəşəng-qəşəng. Mən hər dəfə mağazinə gedəndə eklərə baxıram və hər dəfə deyirdim ki, pişirəcəm və nəhayət ki, bu günləri onu pişirdim. Demirəm ki, mən dəhşət dərəcəli belə gözəl bir eklər pişirdim, amma ki, evdə uşaqlar onu rahatçılıqla yer və ən azı bilirsiniz ki, öz əlinizdən çıxıb bu eklər və necə gözəl bir dadlı eklər olur. Uşaqlıqda hər birimizin sevdiyimiz bir şirniyyat olub. Mənim yadıma gəlir ki, mənim atam həmişə alıb gətirirdi, deyirdi mənim qızım bunu çox sevir. Gördüyünüz kimi, üçüncü yumurtanı da əlavə etdim. Üçüncü yumurtanı əlavə edəndən sonra mənim xəmrim bərkdi və mən ona görə bir dənə də yumurta əlavə etdim. Və forma verib, vilka ilə üstündən naxış getdim. Vilkanı onun üstünə naxış verəndə mütləq suda istadım ki, yapışmasın xəmrə və forma verdik. Çox asan, çox rahat və çox gözəl bir şirniyyatdır. Pişirmək isə məsləhət görərdim. Və gördüyünüz kimi eklərimiz hazırdır. Onun arasını kəsib kremlə doldururuq. Və buyurun, üzünə də şokolad çəkib, yeyin, nuş olsun.